İndi bugün o jurnalist deyir ki, qaşqınlar yüksək səviyyədə yaşayır. Hansı yüksəkdir? Budur. Bu binadır. Bu 2 metr, 3 metr eyni uzunu olan bir evdə yaşamışam. 27 ildir. Səsimizi çıxartmamışıq. Biz Kəlbəcər milləti, qürurlu millətik. Biz belə yev dolanmamışıq. Biz inəyin yağını əmmişik. Biz əmlik quzuları kabab eləyik. Bir bulağın başında yev durmuşuq. Biz belə yev durmamışıq. Biz belə gün görməmişik. İndi bizi zatlar sizin jurnalistlər tənqid eləyir. Nə görə? Təqqir eləyir. Ondan sonra psikdirir, nəsə deyir. Bizə yaraşmır o sözlər. Biz o sözü götürmürük. Biz Beyxan kimi yaşayıb dolanmış adam. Gəlmişin övrədənin. İndi də gəlib burada kiminsə qaxıncının altında qalmalıyıq. Elə jurnalistə, elə qadına mən Azərbaycanı deyə bilmərəm. Çünki qanında müsəlman qanı olan bir jurnalist, bir qadın o cür danışa bilməz qaşqınlar haqqında. Baxın, bax, qaşqınlar bu şəraitdə yaşayır. Gəncədə Kəlbəcər qaşqınları 27 ildir. 35 yaşında oğlanlar evlənə bilmir ev dərdindən. Burada neçə dənə bir otaqda 7 ailə yaşayır. Baxın, görün. Bax, biz o 4 dənə evi, 4 dənə villası olan... Bax, əhali bu vəziyyətdə yaşayır. Buyur, bax, bizim villalarımız, bizim 4 dənə ciflərimiz, qara ciflərimiz var bunlardır. Bir neçə gün əvvəl sosial şəbəkələrdə məcburi köçkünləri tənqid edən Miss Azərbaycan 2018 tacının sahibi Dürdanə Abbas qızı məcburi köçkünlərin 90%-nin kirayə ev verdiklərini bildirib. Qeyd edib ki, dövlət onlar üçün hər cür şəraiti yaradıb və onlar bu şəraitdən faydalanaraq onlara verilən evləri kirayə verib pul qazanırlar. Çox insanlar, yəni əsasən qaçqınlar, indi nə deyirlər desinlər. Mən sözümü deyirəm, sözün arxasında da dururam və sübut da eləməyə hazırıq ki, dövlət bunlar üçün onsuz da yüksək səviyyədə hər bir şərait yaradır. İstədikləri kimi yaşayırlar, istədikləri kimi kommunaldan demək olar ki, azaddırlar. Bu həyat onlar üçün çox asandır və hərəsində ən azından 3-4 dənə evi var. Həmin insanlardır ki, o qaçqınlar. Bugün o Bakıda, o evlərin bir neçəsini, hamısını kirayədə verirlər. Özləri qaçqın şəhərcikdə yaşayırlar, bu hansı ki qaçqınlar üçün gündə. Çünki o öyrəşiblər, elə yerdə yaşasınlar, amma altında hamısının xarici maşınları, gözəl lüks yaşayırlar və... Hələ bir, utanmadan, elələrinə deyirəm, az sözüm, utanmadan yazırlar ki, bizim də ehtiyacımız var. Bu insanlar ilə Kamil və başqaları da həmin insanları bilmir də, onlara siyahı gəlir, aparıb həmin insanlara ərzaq verirlər. Yəni, onu demək istəyirəm ki, bunu eləyəndə diqqətə alsınlar ki, kimə vermək lazımdır, kimə vermək lazım deyil. Yəni, bir şəraiti var, hamıdan... Bu videonun sürətlə yayılması ilə bərabər... Məcburi köçkünlərin də reaksiyalarının ardı arası kəsilmədi. Kəlbəcərdən məcburi köçkün düşən Yeganə Paşayeva onunla bir yataqxanada yaşayan vətəndaşların evlərini və hansı durumda yaşadıqlarını çəkərək Dürdanə Abbas qızına cavab verib. Stat, bax, 4 dənə villaları, 4 dənə cipləri olanlar burada belə yaşayır. Bizim villalarımız da, ciplərimiz də bunlardır. Statın sonu. Əvvəla bizə öz torpağımız, biz öz torpağımızı istəyirik. Bizə öz torpağımız lazımdır. Çünki uca belə sözlərdən bezmişik, doymuşuq. Əgər bizə deyilirsə ki, siz torpağınızı qoyub qaçmışsınız, biz qaçqın deyilik, biz məcburi köçkünük. Biz xoşluqdan vətənimizi qoyub qaçmamışıq. Bizim məcburi sürətdə topun tüfəncinin altında gürov düşüb. Uşaqlarımız qıcağımızda donub ölüb, balalarımız, körpələrimiz, yarısı gürov qalıb, yarısı ölüb erməni süngüsündə. Elə jurnalistə, elə qadına mən Azərbaycanı deyə bilmərəm. Çünki qanında müsəlman qanı olan bir jurnalist, bir qadın o cür danışa bilməz qaşqınlar haqqında. Baxın, bax, qaşqınlar bu şəraitdə yaşayır. Gəncədə Kəlbəcər qaşqınları 27 ildir. 35 yaşında oğlanlar evlənə bilmir ev dərdindən. Burada neçə dənə bir otaqda 7 ailə yaşayır. Baxın, görün. Bax, biz o 4 dənə evi, 4 dənə villası olan, bax, əhali bu vəziyyətdə yaşayır. Buyur, bax, bizim villalarımız, bizim 4 dənə ciflərimiz, qara ciflərimiz var bunlardır. Zibil qutuları düz qapımızın ağzında. Heç burada zibil qutusu da yox idi. Bax, qapının ağzında bunun iyisindən biz dura bilmirik yay olanda. Görün nə gündə yaşayırıq.
Şəhərin içində biz qaz görmürük. Qış olanda soyuqdan əsir bizim balalarımız. Nə gün də yaşayır bizim uşaqlar. Hamısı sətəlcəm, hamısı xəstə, hamısı raxit. Burada bax, sağlam böyüyən əsker gedib, yerdə qalan şişkəs hamısı evdədir. Bax, bu cəmaat bugündə indi də aclıq nəfəslərini kəsibdir. Yoxsulluq. Bax, dövlət bizə verdiyi 30 manat çörək puluydu. 30 manat da işıq pulu. 60 manat eləyir adamın biri, bir nəfərin kommunal 60 manat eləyir. Bax, görürsünüz, 60 manatı bu bizim kanalizasiyamızdır. Görürsünüz, bax, 5 evin, 6 evin kanalizasiyası qapının ağzında. Baxırsınız, bax, görün nə gün də yaşayır bu cəmaat burada. Bax, görürsünüz, villaları. O 60 manat pulla 30 manatı biz işığa yöhlüyürük. 30 manatını da bilmirik bir həftə çörəyə zorla veririk. Onunla nə tər biz villa tikək, nə tər maşınlar alaq. Hə? Bax, sənə sual verirəm. O pul, o deyirsən ki, dövlət yetərin qədər hər şəraiti yaradıb da. Bunu sən deyirsən qayda-qayda. Deyirsən, arxasında da durarım. Buyur, gəl arxasında dur. O dediyin sözün. Görüm, sən nə tər o sözün arxasında durursan ki, dövlətin bizə verdiyi adam başına 60 manatdır. 30 manat, yenə deyirəm, işığa kommunaldır. 30 manat çörək puludur. 30 manatla sən neçə gün, neçə il yaşayarsan, nətər dolanarsan, nətər onunla həkimə gedərsən, onunla geyinərsən, onunla yeyərsən, onunla nətər eləyərsən. O evi maşını olan qaçqınlar da hamısı Rusetin düzlərinə düşmüşlər, çöllərdə fəhləlik eləyənlər, Rusetin marozunda əllərini, barmaqlarını soyuq aparan qaçqınlardır. İçində var, mən demirəm, ev olan da var, maşın olan da var. Onlar hamısı zulümlə, zillətlə, onlar dövlətin əmlakını yeməklə varranmayıblar. Şofirlərdir. Görürsən sən, ancaq burada kamazda görərsən. Bax, kamaz. Kamazdan başqa gör bir dənə maşın görürsən. Hamısı bax, görürsən, dəmirlərin altında bax. Dəmirlərin altında, yağışda, suda, qarda, dəmirlərin altına uzananlardır. Görürsən, bax, böyrəklərini xəstə sala-sala heylə qazananlardır, qazanıblarsa. Kimdir hansı dövlətin əmlakını yeyib, var qazanan? Sən ofşu danışırsan. Sən gör, heç buradakı cəmaatın qazanında yemək var. Yaxşı jurnalistsən, sən niyə maraqlanmırsan bizlə də? Bizlə də maraqlan da. Sən varı olanlarla maraqlandığın kimi, varı olmayıb acından ölənlərlə də maraqlan. Niyə onları işıqlandırmırsan, var olanları işıqlandırırsan? Hə? Yaşayarsan sən bu şəraitdə. Gör, bu millət nə gündədir? Şəhərin içində biz yaşaya-yaşaya, biz bu şəhərin içində yaşaya-yaşaya, biz qaz görmürük, qaz işlətmirik. Bizim suyumuz da yoxdur, suyu oradan-buradan öz cibimizin puluna çəkmişik. Bu binanın qəzalı vəziyyətdədir, uçub dağılır. Heç bir şəraiti yoxdur. Amma bax, qaşqınlar hələ şəhərin içində, Gəncənin içində hələ biz qaz görməmişik. Bu şəraitdə yaşayırıq. Budur mu bizim villalarımız, budur mu bizim evlərimiz? Baxın, bax, bir ailənin, 5 nəfərin, bax, bax, bir otaq, həm yatağıdır, həm quxunasıdır, həm spalnisidir. Baba, bax, bax, 6 nəfər ailə, bax, bir otaqda yaşayırlar. Bizim villalarımız budur. Bax, partlaq, divar ortadan partlamışdı. Zəlzələ olanda bu ev uçurdu. Qorxularından yata bilmirdilər, bax, bu evdə. Zamaska ilə bir tər örtdülər, yamadılar, yazıqlar, bax. Bir zulümdən, bax, bu evdə yaşadılar. Görürsən mi qaşqınların villası budur? Utanırsınız siz qaşqınlara. Bizə dövlətdən gələn bir dənə 30 manat puldur. Onu 3 gün çörəyə veririk. O 30 manat pulundan hansı cipi, hansı villaları tikmişik? Baxın. Baxın görün, bax. Qaşqınlar bu vəziyyətdə. Neçə ildir deyirik, deyirik, deyirik. Biz də varıq, biz də varıq. Bizi görən yoxdur. Biz yox uymuşuq. Baba, bax, bu ailə var ha, bu ev. Bax, yağan yağışın hamısı. Görürsünüz, o pastelini çölə tökübdür. Qoy, mən sağa göstərim. Dürdanə. Görürsən, onun cəvəsi, mitili hamısı çöldədir. Yağan yağışın hamısı onun evinin içindədir. İki dənə, bax, o evdə əsgər böyüyür. 2 yaşında 2 dənə körpə var, balaca uşaq. Bax, qalıflar suyun içində. Ev pis gündədir. Görürsən mi yaşayışlarını, dolanışıqlarını? Görün, belə heç ara. Yataxana da var, yataxana deyil. Yataxana çoxdur. Yataxananın şəraiti olar, işıq olar. Qazı olar, kanalizasiyası olar, bir remontu olar. Adam eybi yoxdur. Müvəqqəti çətinlikdir də başımıza gəldi. Adam dözər, gözləyər. Amma biz elə bərbat bir yerdə yaşayırıq ki, burada insan yaşamaz. Yenə deyirəm, biz yaşamırıq, ölmüşük, sürünürük. Sən bizim yaralarımızı yenidən qaysaqlatdın. Qaysaqlanmamış yaralarımızı yenidən qanatdın.
Sən bizə udarı, bir də ara bizə aldığımız udarı təzdənən bir də sən vurdun. Hələ qaxı da qaxırsınız ki. Siz asfalt görməmişdiniz. Siz Volqa görməmişdiniz. Dağlıq yerində olan maşın o az velisiydi, Niva idi. O da hamımızda var idi. Niyə yox idi? Dağlıq yerində nə olmalı idi? Ateşçi olmalı idi da. Bax, kardondan aranı kəsib burada bir ailə yaşayır. Klyonka ilə tutublar buranı. Görürsünüz? Bax, otaqdır. Bir ailə bax, burada iki dənə körpə uşaq yaşayır. Görürsünüz? Bizim villalarımız binanın içində özlərinə otaq düzəldiblər. Otaq tikiblər. Naləşdikdən. Cavan gənc ailədirlər. Görürsünüzmü? Bax, baxın. Görürsünüz? Kanalizasiya yoxdur. Bax, bu ev uçur. Bax, bu evdə iki dənə uşaq var. Özü də biri çox savadlı uşaqdır. Çox oxuyan, gözəl bir uşaqdır. Bax, bu evdə iki dənə uşaq böyüyür. Bax, uçur. Ev uçur, bax. Bu evdə yaşayan ailə ikicə nəfər dövlətdən müavinət alır. 120 manat. Yəni, İşıq pulunla çörək puludur. Allahımıza and olsun, o pul gedir hamısı sələmə. Borca gedir, bir manat bu evə gəlir, gəlmir. Baxın, bax, bu onu ona qonşular hamısı pul qoyub alıblar. Uşağı bir həftə acından ağlayıb, körpə uşağı var. Çox da gözəl, bax, oxuyan oğlu var, savadlı uşaqdır. Biri balacadır, biri yekə. Heç nəyləri yoxdur. Uçub tökülüb dağılır. Bax, gör, bu remontsuz binada. Qaz yox, kanalizasiya yox, su yox. Suyu hamı oradan buradan. Dırnaqlarınla yeri qazıb artizanına 1000 manat, 800 manat sələm götürüb, bank götürüb, borç götürüb, hamı çəkib. Özünə su gətiribdi. Su belə verilməyib bu binaya. 27 ildir bu bina nə gündə, nə qəzalı vəziyyətdə yaşayır. Burada insan yaşayarmı? Biz naləşlikdən, biz yaşamırıq. Burada yaşayan insanlar ölmüş insanlardır. Ölmüş, beli qırıq insanlardır. Burada insan yaşamır. İnsan yaşamaz belə yerdə, kardonla tutub baxırsınız. Görürsünüz? Neçə ailə bir yerdə. Neçə ailə. Neçə ailə, bax. Hamısı bir-birinin içində yaşayan insanlardır. Neçə ailə bir yerdə yaşayır. Görürsünüz? Bizə bəxtəvərlik verən yerlər. Bizim villalarımız budur. Görürsünüz? Sən deyirsən ki, qayda-qayda dövlət sizə hər şeyi verib. Qayda-qayda vermək lazım deyil. Allah dövlətimizin canını sağ eləsin. Çox sağ olsun. Bizə bircə dəfə bir şərait düzəlsin. Bizə qayda-qayda verməyimdir. Birinci, biz öz torpağımızı istəyirik. Belə minnətlə, sünnətlə, belə vəziyyətdə yaşamaq istəmirik. Bu koridorda, bura ikinci mərtəbədir. Bu bina iki mərtəbəlidir. Bu koridorda yaşayan qoca baba nənə var. Gözləri görmür. İkinci mərtəbədən düşüb, yoluna gedirlər. Bax, o qoca baba nənənin evidir. 27 ildir burada qalmış. Nə əyək yolumuz yoxdur, nə kanalizasiyamız yoxdur, şərəyətimiz yoxdur. Bu uçuq yerdə, bir balaca yerdir. Bəlkə mən öldüm. Bir canım yoxdur, otura mən ağla. Məni yanı götürəsən. Deyir, yer yoxdur. Bu dar yerdə, deyir, mənim meydimi hara uzadıb ağlayacaqlar. Mən, deyir, onun dərdini çəkirəm. Nənə deyir ki, bax, bu nənəmiz Səriyə nənə deyir ki, qədim baba. Bu qocanın, nənənin adı Səriyə nənə qədim babadır. Deyir, ay qızım, biz hər gün, deyir, dua edirik ki, dövlətimizdən, deyir, ev gözləyirik ki, kömək gözləyirik. Dövlət bizə ev verəcəkdir. Biz gedək o evin içində canımızı tapşıraq, bu yerdə qalan ömrümüzü. Qorxuruq ki, deyir, o qədər qürurlu bir ağbirçəyə axsaq qaldılar ki, biz ölərik. Bu dar yerdə bizim meydimizi hara uzadıb ağlayacaqlar, haradan götürəcəklər. Gör bu qocalar nəyi fikirləşir.
Amma bizim haqqımızda deyirlər ki, qaçqınlar, deyirlər ki, deyəndə o Mis Dürdanə deyir ki, qaçqınların deyir əksəriyyəti hamısı yaxşı bir şəraitdə yaşayırlar. Dövlət onlar üçün hər bir şəraiti yaradıbsa. Əgər dövlət bizim üçün hər bir şəraiti yaradıbsa, bəs niyə biz bu gündə yaşayırıq? Biz dözüb gözləyirik. Bu gün, sabah, bu insan ümidlə nə qədər yaşayar? İnsan həsrətlə nə qədər yaşayır? Artıq tükənmişik. Ümidlərimiz də tükənib. Ucə səbrimiz də tükənib. Ucə da bizim ümid eləməyə bir yer qalmayıb. Nəyə ümid eləyək? Şəxsən mənim özümün 41 yaşım var, mən xəstə düşmüşəm. Mənim ümidlərim tükənibdir. Mənim uşaqlarım detsik otaq, uşaq otağı gözləyə-gözləyə bir otaqda böyüyüblər. Artıq ucə evlənib ərə getməlidirlər. Nə edirəm bu həyat? O ev mənim ucə təzədən nəyimə lazımdır? Xəstə düşmüşük biz burada. Burada xəstə düşmüşük, əlimizdə kanalizasiya daşımaqdan, əlimizdə su daşımaqdan neçə illər heyl olduq. Sonra hərə öcə, şəxsən mən cibimin pulunla burası çəkmişəm, neçə illər qonşulara da vermişəm, özüm də işlətmişəm günü bugünə qədər. Nə eləmişiksə cibi, sələmə nətər cibimizin pulunla ne? Dürdanə deməsin ki, dövlət sizə verib siz onunla eləmişsiniz. Sələmə borca girib eləmişik, Allahımızdan dostum. Bu da bir qonşumun, bu da bir qonşumun, bax yaşadığı evdir. Görün, bax, buranın həm koridorudur, həm quxunasıdır, villalarıdır da. Yəni, sizin dediyiniz kimi, çox belə yüksək səviyyədə yaşayan bir qaçqının yaşayışı, şəraiti. Bu onun hamamı. Hamamı, bax, bu vannalarda paltar yuyur, bu vedrədə su daşıyır əlində. Uca da belləri qiriş olubdur, aşağıdan yuxarı su daşımağa, ikinci mərtəbəyə. Görürsünüz? Görürsünüz, qaz yoxdur. Şəhərin içində biz qaz görmürük. Sıxış olanda soyuqdan qırılırıq. Bax, bu bizim, bax, bizim yaşayışımız budur. 4 manata, 5 manata doldururuq. Bax, bu balonu. Görürsünüz, bunların da ərzakı budur. Bax. Buyurun, bax. Görürsünüz, buranın qoxunasıdır. Bu hamam, bu mənim həm qoxunamdır, həm də hamamımdır. Çək ayı, yəni, çək. Özüm də xəstə adamım. Asmayam, bax. Yaşayışım budur, bax. Asma bronxit xəstəsidir. Asma bronxit xəstəsiyəm. Mən elə gözləyirdim ki, bu koronavirusdan olub öləcəm. Nə evladım var, nə ailəm var, tək adamım. Yaşadığım yer də buradır. Bax, mənim yaşadığım yer buradır. Villalarında, tamilə, hə? Bax, gör nə gözəl. Villam sələ çip də yerdə. Görsən, nə yaşayışımız var. Bax, buraya yaşayışımız. Gördünüz? Kini yeməklə. Kimdir o dövlətdən su istifadə edən? Sən deyirsən ki, dövlətdən su istifadə edir. Qaçqınlar. Yəqin sən bilirsən. Adınla, familiyasından de. Görək, kimdir dövlətdən su istifadə edən? Kimdir dövlətin əmlakını yeyən? Nümayəndələr yeyir. Bizim balalarımıza... Nazirlər yeyir. Bizim balalarımıza heç uşaq pulu verilmir. Kimdir dövlətdən su istifadə edən? Sən də gəlib deyir, oğlumu ver, əsgərli yaparım. Nazirlərin balası evdə oturur. Kəsirlərin də balasını yolluyur, deyir, get, sərhətli qoru. Niyə hazır birlik varsa, hamının balası? Məmurların balası getsin, şəhid olsun da. Məmurların balası getməlidir. Yox da, əgər şəhidlik varsa, bir dənə məmurun balası şəhid olsun. Görmə olub bu? Yox. Mən də oğlumu vətən üçün böyüdürəm. Mənim oğlum vətən üçün qoy şəhid olsun, vətənim üçün şəhid olsun. Uşaq, oğul vətən üçündür. Bizim hər birimiz torpağımıza qurban olaq. Azərbaycanın hər bir güşəsinə qurban olum, hər bir torpağına qurban olum, vətən bölünməz. Amma seçkinçilik, bizi parçalayan bu seçkinçilikdir, bax. Kasıb əzilməlidir mi? Kasıb qırılmalıdır mı? Kasıb alçalmalıdır mı? Kasıb bu şəraitdə mi? Bu gündə mi yaşamalıdır? Bu cür xanım xatın gözəl gəlindir. O gözəl geyinə bilməz mi? Onun stolunun üstündə ləpə, onun stolunun üstündə meyvə olmaz mı? Ola bilməz mi? Yox. Nə yeyib yaşam? Biz gözümüzlə yeməliyik hər şeyi. Biz ancaq hər şeyə internetdə gözümüzlə baxa qalmışıq. Bəli, biz gözümüzlə yeməliyik. Çünki biz vətən, yəqin vətən xainiyik, deyə biz. Çünki biz qaçqınıq ona görə. Hə, qaçqınlara belə. Ay, sağ ol. Çünki biz qaçqınıq. Biz əskik yaşamalıyıq, biz əskik dolanmalıyıq, biz ölüb getməliyik. Özümüz də təhniz töhmət altında qalmalıyıq. Özümüz də vətəni qoyub qaçmışıq. Biz vətən xainiyik. Biz vətəni qoyub qaçmamışıq. Vətəni biz qoyub qaçmamışıq. Əyək yalın baş açıq. Biz vətəni sevmişik. Əyək yalın baş açıq. Yollarda donub ölənimiz, qırılanımız. Girov qalanımız. Girov qalanlarımız. Ondan sonra üzümüz çırıq salanlar. Hə.
Başı kəsilənlər hamısı bizim qaşqınlar olur. Kəlbəcərin Ağdavan kəndini, Kəlbəcərin Ağdavan kəndini yerlə yeysan elədilər. Xocalıya olan zulüm Kəlbəcərə də olubdu. Eyni olubdu. Amma Xocalının da dərdi bizim dərdimizdir. Hamısı bizim yaralarımızdır. Hamısı bizim dərdimizdir. Çünki sən o günü görməmsən. Bu da bax. Birinci mərtəbədən əlində daşıdığı sulardır. Belli qırıcı olub. Xəstə adamın əlində daşıdığı sulardır. Görürsüz? Bax. Bir dar otaqda. Bax, bizim də dövlətin verdiyi 30 manatın üstünə də qoyuruq. Qışda bax bunu yüklüyürük. Qıçalarımızı peçə soxmaqdan ayaqlarımız yanır. Canımız sinmir. Pilətəyinlə insan isinməz. Bax, evimin olanı budur. Nətər? Qəbirdə yaşayıram. Bax, 3 metr uzunu, 3 metr də eyni. Elə bilə ki, qəbir bundan geyindir. Mən 27 il burada yaşamışam. Görürsünüz. Tənhayam deyə görün baxımlıq eləyən yoxdur, deyən yoxdur. Danışan yoxdur ki, yazıqdır, hardasa yaşayır. Gör bu cəmat halı nə gündə yaşayır. Burada gecə yatanda əlimiz ürəyimiz üstündə yatırıq. Toqlara bax, bacar eləyir, yanır. Uçub, tökülüb, sökülüb. Bu qapılar hamısı, yağan yağışın hamısı evin içindədir. Bu yağan yağışların hamısı bizim evimizin içindədir. Gör bir millət bu gün, zaman nə gündə yaşayır. Sən yaşayarsan belə yerdə. Sən opşu qaşqınlar adına danışırsan. Məni özüm burada xəstə düşmüşəm. Cavan gəlin. Görsən, hamamların, budur bax, bu vannada çimirlər. Bunların hamamı yaşayışı budur bax. Qaşqınların yaşayışı budur. Bizə qıraq yerdən virusun gəlmək lazım deyil, nə də qıraq yerdən bizə düşmən lazım deyil. Düşmən bizim öz içimizdədir, sənə kimisi. Sənə kimi düşmən bəsdir bizə. Apar məni də ver məhkəmiyə. Babəki, sən nəyə görə, nə ixtiyarın sən babəki verməlisən məhkəmiyə? Babək dövlət xainidir. Babək vətənini, dövlətini təmsil edən gözəl bir səsə malik olan qeyrətli bir oğlandır. Nə deyibsə, düz deyibdir. Onu anca Azərbaycanlı yox, onu anca erməni deyə bilər. Səni kimi erməni deyə bilər. Mən də sana erməni deyirəm, mən də verirsən məhkəmiyə. Saz subut eləyirəm sənə erməni olduğunu ki, onu anca Azərbaycanlı deməz, erməni deyə bilər. Düz eləyib. Görürsən millətin yaşayışını? Baxın, bu binada hansıları deyim, hansını çəkim, göstərim. Hansını? Əhali bu gündə, bu saatda yaşayırlar. Görürsən? Dürdanə Abbas qızı növbəti gün canlı açaraq insanların onu yanlış anladığını bildirib. O, əlavə edib ki, dövlət onlara hər cür şəraiti yaradıb, dəfələrlə ev verib və kommunaldan azad edib. Lakin məcburi köçkünlər onlara verilən evləri kirayə versələr də, o evdə müvəqqəti yaşayan ailələrə bu çətin günlərdə güzəşt etmirlər. Salam dostlar, necəsiz? Dünən bir video paylaşmışdım qaçqınlarla bağlı. Sonra başladılar hamısı yazmağa ki, düz demirsiniz, belədir, elədir. Mən yenə deyirəm, mən bir jurnalist kimi nə deyirəm, sözümün, fikrimin arxasındayım. Mən o videoda dəfələrlə baxa bilərsiniz ki, mən o videoda deyirəm ki, devlet onlar üçün bütün şəraiti yaradır, dəfələrlə ev verir, bütün kommunaldan azad edir. Mənim bu dediklərim həqiqət deyilsə də, nə istəyirsiniz eləyə bilərsiniz. Deyin ki, onda devletdən narazısınız, deyin. Mən deyirəm ki, devlet sizin üçün hər bir şəraiti yaradır. Polisdəki həmin o evləri götürüb kirayə verirsiniz. Bugün bu acınacaqlı durumda əziyyət çəkən bir çox ailələrə biz getdik. Bir çoxsa hamısı kirayədə yaşayırdılar və ev sahibləri hamısı bu qaçqın olan insanlar idi. Mən onu demək istəyirəm ki, onlara güzəş də etmirlər. Bu qədər dövlət sizə güzəş də eləyir. Belə çətin bir... Bütün bunları deməkdə məqsədim odur ki, dövlət sizə bu qədər güzəş də eləyir. Hansı ki, o siz bugünkü gündə o dövlətdən aldığınız o vəsaiti kirayə verirsiniz o insanlara. Bugünkü gündə 1-2 aylıq çətin durumda belə biz gedəndə o ailələri gördük ki, hamısı əziyyət çəkir. Siz onlara güzəş də etmirsiniz. O ki, qaldı burada olan bəzi klaviatura qəhrəmanlarına üzümü tutub demək istəyirəm ki, yazırlar ki, biz çox əziyyət çəkmişik, neynəmişik, çəkmisiniz, lap gözəl. Məsələ odur ki, deyirsiniz ki, 90% insanlara belə deyirsiniz. Bir az savadınız olsun, oxuyun ki orada. 90% kirayə verən insanlara demək istəyirəm. Başa düşdünüz ki, 90% kirayə verən insanlar qaçqınlardır. Sizin bu qədər niyə narahatçılığınızın səbəbi mənə çatmır da. Qorxursunuz ki, devlət xəbərdar olar, verdiyiniz o kirayə işin evlərdən, evləriniz əlinizdən çıxar.